gün Bakı Apellyasiya Məhkəməsinin hakimi Mirzə Əli Abbasovun sədrliyindən Qiyas İbrahimov barəsində həbsin ev tutsaqlığı və ya girovla əvəz olunması barədə vəsadətimizin təmin olunmaması haqqında Xətai rayon məhkəməsinin 20 may 2016-cı tarixli qərarından verdiyimiz apellyasiya şikayətinə baxıldı. Apellyasiya baxışında Qiyas İbrahimovun özü də iştirak edildi. Məhkəmə bizim apellyasiya şikayətimizi təmin eləmədi və bundan sonra biz Avropa Məhkəməsinə müraciət eləyəcəyik. Bakı Apellyasiya Məhkəməsi bugün Bayram Məhmudov barədə də qərarı qüvvədə saxladı və bizim apellyasiya şikayətimizi təmin eləmədi. Ev dustaqlığı və girovla həbsdən azad olunması barədə. Biz artıq daxili müdafiə vasitələrini düşəndirdik həbsindən bağlı və artıq Avropa Məhkəməsinə biz müraciət edəcəyik. Əlavə olaraq hər iki gənci bugün prokurorluğun qərarı əsasında ekspert gəlib müayinə edib və onlar işgəncə barədə ekspertə ətraflı izahat veriblər və daha sonra ekspert onların bədənlərini də müayinə edibdir. Əlavə olaraq hər iki gənc dünən Xəzicə İsmailin həbsdən azad olunmasını sevindiklərini bildirdilər və xahiş elədilər ki, onların təbrikini çatdırın.